Salam şagirdlər. 6-cı sinif coğrafiya fənni üzrə böyük summativ qiymətləndirmə imtahan suallarının izahı. 26-cı sual. Aşağıdakı təsvirdə Günəş sistemi planetləri rəqəmlərlə nömrələnmişdir. Təsvirə əsasən doğru olanları seçin. Günəş sisteminin tərkibinə daxil olan planetlər sırası ilə verilmişdir. Və buna əsasən biz doğru olanları seçək. Böyük rəqəmlərlə qaza bənzər maddələrdən təşkil olmuş planetlər nömrələnmişdir. Bu yanlışdır, çünki böyük rəqəmlər yer qrupu planetləri, yəni Merkuri, Venera, yer və Mars planetlərini əhatə edir. Yer planeti 5 rəqəmi ilə nömrələnmişdir. Doğrudur. Yer 3-cü planet olduğu üçün Günəş sistemində 5 rəqəmi ilə işarələnib. 8 nömrəli planetin orbit xətti ən uzundur. Əksinə 8 nömrəli planet Günəşə ən yaxın olduğu üçün orbit xətti ən qısa olacaq. Milyonlarca asteroid 1 və 7-ci planetlər arasında hərəkət edib. Bu doğrudur. 1-ci Yupiter planeti, 7 isə Mars planetidir. Mars və Yupiter arasında isə asteroid qurşağı yerləşir. 4 doğrudur. 4 nömrəli planetin orbit üzrə dövr etmə müddəti ən çoxdur. 4 nömrəli planet Neptun planetidir və Günəş sisteminin Günəşdən ən uzaq olan planet olduğu üçün orbit üzrə dövr etmə müddəti ən çoxdur. Bu da doğrudur. Demək, doğru sıralar 2, 4 və 5-ci sıralardır. 27-ci sual. Havanın tərkibində olan qazların payını müəyyən edin. Bilirik ki, atmosferin qaz tərkibində əsasən azot, oksigen və karbon qazıdır. Onların payına diqqət etsək, karbon qazı 0,3%, yəni C uyğun gəlir. Oksigen 20,8, təqribən 21%, yəni A uyğun gəlir. Və azot qazı isə atmosferdəki payı 78% təşkil edir. B uyğun gəlir. 1-ə C, 2A, 3B. Gecə brizinə aid olan əlamətləri müəyyən edin. Dağlardan düzənliklərə doğru əsir, düzənlikdən dağlara doğru əsir. Bunlar dağ, dərə küləklərinə aiddir. Dənizdən sahilə doğru əsir. Bu, gündüz brizinə aiddir. Sahildən dənizə doğru əsir. Bu, gecə brizinin xüsusiyyətidir. Doğru variant D variantı. 29-cu sual. Yerin su təbəqəsi hidrosfer adlanır. C variantı. Səhv fikri müəyyən edin. 30-cu sualda. Yer səthinin 29% quru, 71% su sahəsidir. Bu doğrudur. Aralıq və Baltik dənizləri daxili dənizlərdir. Bunlar da doğrudur. Dəniz okeandan təbii sərhədlə ayrılan hissəsidir. Doğrudur. Bilirik ki, dənizlər okeandan adalarla və yaxud sualtı dağlarla ayrılır. Hidrosferin ən böyük hissəsi çay və göllərdir. Bu yanlışdır. Çünki ən böyük hissəsi Dünya okeanı və onun hissələri təşkil edir. Doğru variant D variantı. 31-ci sual. Mərkəzi Asiyada yerləşən səhralar. Böyük səhra Afrikada, Atakama Cənubi Amerikada, Qızılqum və Qaraqum səhraları Mərkəzi Asiyada yerləşən səhralardır. Digər variantlara baxsaq, C variantında Viktoriya səhrası Avstraliyada, Rubal-Xali Cənub-Qərbi Asiya, yəni Ərəbistanda yerləşir. Kalahari səhrası Afrikada, Böyük səhra yenə bildiyimiz kimi Afrikada yerləşir. Doğru variant B variantıdır. 32-ci sual. Məntəqələri yerləşdikləri təbii zonalarla uyğunlaşdırın. Məntəqələr Avropada, Asiyanın şimalında, Afrikanın şimalı və Cənubi Amerikanın ekvatoral ərazisində yerləşir. Birinci məntəqə Avropanın əsasən orta hissəsində yerləşir. Enliyarpaqlı meşə zonasına uyğun gəlir. İkinci, Afrikanın şimal hissəsində səhra bölgəsinə uyğun gəlir. Üçüncü məntəqə Asiyanın şimal hissəsində iynəyarpaqlı meşə, yəni tayqa zonasına uyğun gəlir. Dördüncü isə Cənubi Amerikada ekvatoral qurşaq ərazisində olan Amazon meşələrinə uyğun gəlir, yəni ekvatoral meşələrə uyğun gəlir. Demək, doğru variant 1 enliyarpaqlı meşə, 2 isti səhra, 3 iynəyarpaqlı meşə, 4 ekvatoral meşə A variantıdır.
33-cü sual. Torpaq haqqında verilən fikirlərdən biri yanlışdır. A variantı 1 sm torpaq qatı 100-150 ilə yaranır. Bu doğrudur. Yəni torpaq uzun bir dövr ərzində formalaşır. Boz torpaqların tərkibində humusun miqdarı ən çoxdur. Bu yanlışdır. Doğru variant B variantıdır. Tərkibində humusun miqdarı az olduğu üçün bu torpaqlar boz rəngdədir. 34-cü sual. Verilən təbii komponentlərə əsasən təbii zonanı müəyyən edin. İl boyu isti və yağıntılı hava şəraiti, çoxyaruslu bitki örtüyü, zəngin heyvanat aləmi. Savanna zonası bilirik ki, çoxyaruslu bitki örtüyü deyil, hündür ot bitkilərindən və seyrək meşələrdən ibarətdir. Və həm də savanna zonası yay aylarında yağıntılı, qış aylarında isə quraq keçir. Çöl zonası həmçinin yəni il boyu isti deyil, qış aylarında soyuq, qarlı ola bilər. Eyni zamanda çoxyaruslu bitki örtüyünə malik deyil, çox illik ot bitkilərindən ibarətdir. İynəyarpaqlı meşələr də həmçinin il boyu isti deyil, əsasən mülayim qurşaq üçün xarakterikdir. Doğru variant B variantı ekvatorial meşələr. Səhv fikri müəyyən edin. Suyun kiçik dövranı okean atmosfer, okean həlqəsidir. Bu doğrudur. Bilirik ki, su dövranı böyük və kiçik olaraq iki yerə bölünür. Kiçik dövran okean, atmosfer, okean. Böyük dövran isə okean, atmosfer, quru və sonra okean həlqəsi gəlir. B variantı suyun buxar, maye və bərk halda olması su dövranına səbəb olur. Bu da doğrudur. Su buxarlanır, bulud əmələ gəlir, təkrar yağıntılar düşür və yaxud qar halında, yəni bərk halda ola bilər, buzlaqlar əmələ gələ bilər və s. Bu suyun dövranının əsas səbəbidir. C. Çaylar, göllər və buzlaqlar suyun kiçik dövranında fəal iştirak edir. Bu səhv fikirdir. Çünki çaylar və göllər, buzlaqlar böyük dövranda yaranır və böyük dövranda fəal iştirak edən, ən fəal iştirak edən sular məhz çay sularıdır. D. Su təbiətdə 3 halda olur. Bu isə doğru fikirdir. Deməli, doğru cavab, yəni səhv fikir C variantı oldu. 36-cı sual. İnsanlar tərəfindən daha çox və daha az mənimsənilən təbii komplekslər. Təbii ki, nisbətən isti, mülayim ərazilər insanlar tərəfindən daha çox, soyuq və yaxud həddən artıq quraq olan səhra ərazilər isə az mənimsənilmiş təbii komplekslər olacaq. O zaman tundra və səhralar daha az mənimsənilmiş ərazilərə uyğun gəlir. Yəni A və D 2-yə uyğun gəlir. Çöl zonası, enliyarpaqlı meşələr və savanna isə daha çox insanlar tərəfindən mənimsənilən təbii komplekslərdir. Doğru variant A variantıdır. Yerin öz oxu ətrafında hərəkətinin coğrafi nəticələri. 1. Fəsillər yaranır. Yanlışdır. Bu, yerin günəş ətrafında hərəkəti zamanı yaranır. Gecə və gündüz növbələşir. Doğrudur. Bir-birindən qərbdə və şərqdə yerləşən ölkələrdə vaxt fərqləri yaranır. Bu da doğrudur. Günəş şərqdən çıxır, qərbdə batır deyə. Şərqdəki məntəqələr vaxt baxımından daha irəli, qərbdəki məntəqələr isə geridə olacaq. Sutkalıq ritmlər yaranır. Doğrudur. Yəni, gecə və gündüzün növbələşməsi nəticəsində sutkalıq ritmlər, məsələn, briz küləkləri əmələ gələ bilir, dağ-dərə küləkləri yaranır və s. İllik ritmlər yaranır. Bu isə yerin illik hərəkəti, yəni günəş ətrafında hərəkətinə aiddir. Deməli, doğru sıralar gecə-gündüz növbələşir. 2. Vaxt fərqləri yaranır. 3. Və sutkalıq ritmlər yaranır. 4. 2, 3, 4 C variantı. Situasiya suallarına keçək. Situasiyada yerin günəş ətrafındakı hərəkəti verilmiş və bu hərəkət zamanı 4 xüsusi gün fərqlənir. Bunların fəsillərin dəyişdiyi yay gün dönümü, qış gün dönümü, yaz və payız gecə-gündüz bərabərliyi günləridir. 38-ci sualda şəklə əsasən yerin günəş ətrafında hərəkəti zamanı A, B, C və D vəziyyətlərinin baş vermə tarixlərini
qeyd etməliyik. A vəziyyətinə diqqət etsək, işıq ayırıcı dairəyə görə şimal qütb hissəsi işıqlıdır, cənub qütb hissəsi isə qaranlıqdır, yəni gecədir. Şimal qütb hissəsinin işıqlı olması onu göstərir ki, Günəş şimal yarımkürəsindədir. Yəni 22 iyun tarixi üçün xarakterikdir. B. Yaydan sonra yerin Günəş ətrafında orbit üzrə hərəkətinə diqqət etsək, yaydan sonra bilirik ki, payız fəsli gəlir. O zaman 23 sentyabr tarixi ki, həm şimal, həm cənub yarımkürələri bərabər işıqlanacaq. İşıq ayırıcı dairə tam qütbdən keçir. Yəni 23 sentyabr. Sonra qış fəsli gəlməsi göstərilir C şəklində vəziyyətində ki, cənub qütb sahəsi gündüz, şimal qütb sahəsi isə gecədir. Və bu da 22 dekabr tarixinə uyğun gəlir. Və D vəziyyəti isə artıq yaz gecə gündüz bərabərliyi zamanıdır. Yəni 21 mart tarixində isə yenə də Günəş ekvator üzərində zenitdə olur və bu zaman həm şimal, həm cənub yarımkürələri bərabər işıqlanmış olur. Beləliklə A 22 iyun, B 23 sentyabr, C 22 dekabr, D isə 21 mart tarixlərinə uyğun gəlir. 39-cu sualda isə ABCD vəziyyətinə uyğun gələn xüsusi günləri qeyd elədik ki, A 22 iyun, yəni yay gün dönümüdür. B payız gecə gündüz bərabərliyi günüdür, yəni 23 sentyabra uyğun gəlir. C 22 dekabr, yəni qış gün dönümünə uyğun gəlir. D 21 mart, yəni yaz gecə gündüz bərabərliyinə uyğun gəlmiş olur. Və 40-cı sual. Yerin şəkildəki C vəziyyəti zamanı hansı ölkələrdə yay fəslidir? C vəziyyətini yuxarıdakı sualda öyrəndik ki, qış gün dönümü vəziyyətidir. Yəni şimal yarımkürəsində qış fəsli başlayır, cənub yarımkürəsində isə yay fəslidir. Və xəritəyə diqqət etsək, ekvatordan cənubda yerləşən məntəqələrdə bu zaman yay fəsli olacaq. Ekvatordan cənubda 2, yəni Cənubi Afrika Respublikası, 3, Argentina, 6, Avstraliya İttifaqı yerləşir ki, bu məntəqələrdə, yəni bu ölkələrdə yay fəsli olacaq. Yay fəslinin başlanğıcı olacaq. Doğru 2, 3, 6-dır. Diqqətinizə görə təşəkkür edirik.